İsrailin müharibə kabinetinin üzvü və müxalifət lideri Benny Gantz'ın Benyamin Netanyahu'ya verdiyi 20 günlük vaxt başa çatdı. Netanyahu onun qəza məsələsində irəli sürdüyü 6 şərti görməzdən gəldi. Söhbət girovların qaytarılması, anklavın demilitarizasiyası və beynəlxalq mülki administrasiyanın yaradılmasını ehtiva edən plandan gedir. Bu da Gantz'ın vəd etdiyi istefanı gətirən başlıca səbəb oldu. Bir sözlə, İsrailin söz sahibləri arasında yaranan fikir ayrılıqları döyüş kabinetində geri dönüşü olmayan çat yaradıb. İndi Gantz baş nazir Benyamin Netanyahu'nu tez bir zamanda erkən seçkilərə getməyə səsləyir. Amma müxalif liderin təklifləri bununla da kifayətlənmir. O, həmçinin müdafiə naziri Yoav Qallantı hökumətdən çəkilməyə də dəvət edib. Benny Gantz'ın bu addımı isə İsrailin siyasi elitasını sözün əsl mənasında ürəkləndirib. Sabiq baş qərargah rəisi Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin irəli sürdüyü məhbus mübadiləsi təklifini dəstəklədiyini bildirərək Netanyahu'dan bu razılaşmanın əldə olunmasında cəsarət göstərməsini tələb edib. Digər keçmiş baş qərargah rəisi Qadi Eysenkot isə Qantistan sonra istefa verən ikinci şəxs olub. Onun istefa məktubu xüsusi diqqət çəkir. Eysenkot məktubunda baş nazirə müraciət edərək biz gördük ki, son vaxtlar verdiyiniz qərarlar ölkənin maraqlarına uyğun deyil, deyə qeyd əlavə edib. Bu da siyasi elitada müharibənin gedişatına dair kəskin fikir ayrılıqlarına əyani sübut etməklə yanaşı, iqtidarın dəstəklənmədiyini də gün üzünə çıxarır. Ekspertlər Netanyahu'nun manevrlərinin onu yalnızlaşdıracağını, eləcə də müharibənin təzyiqlər fonunda aparılmasının ölkədə daha çox siyasi parçalanmaya səbəb olacağını proqnozlaşdırırlar. Başnazir Benyamin Netanyahu'ya qarşı bu hərəkatın davam edəcəyi ehtimalları da irəli sürülür. Mən belə qənaətə bölüşürəm ki, İsraildə Benyamin Netanyahu onunla şərt və diktə dilində heç kim danışa bilməz ritorikasını irəli sürür. Çünki Benny Gantz 6 maddəlik şərt irəli sürmüşdü və 20 gün vaxt vermişdi və bu vaxt başa çatdıqdan sonra müxalifət lideri Benyamin Netanyahu ilə işləməkdən imtina edir və eyni zamanda İsrailin liderinə qarşı da daxildə şübhəsiz ki, müxtəlif fikirlər genişlənir. Təbii ki, ciddi istefalar fonunda baş nazir Benyamin Netanyahu öz yanaşmasını həm gedənlərə, həm də xalqa bir daha çatdırıb. O, ilk növbədə müharibənin qaldığı yerdən davam edəcəyini, strategiyasını dəyişməyəcəyini bildirib. Lakin istefa edən Qantistan getməməsi üçün xahiş edib. O, Benny'nin mübarizədən çəkilməsini ehtiva edən paylaşımında birlik nümayiş etdirməli olduqlarından söz açıb. Ancaq unutmaq olmaz ki, Qants və onu dəstəkləyən siyasətçilər uğura gedən yolda Netanyahu'nu bariyer kimi göstərirlər. Bütün bu baş verənlər istər daxildə, istərsə də qlobal arenada bir sıra suallar meydana çıxarıb. Ən çox maraq doğuran məqam parlamentin baş nazirə etimadını itirib-itirməyəcəyi ilə bağlıdır. Cavab olduqca sadədir. Çünki Netanyahu'nun 120 yerlik İsrail parlamentində hələ də 64 yeri var. Yəni, baş nazirin postunu itirməsi barədə düşünüldüyü qədər ciddi təhlükə yoxdur. Seçki tələbi eyni fikirli siyasətçiləri bir masa arxasında toplaya bilsə də, gələn ilə qədər səs vermələrin keçirilməsi gözlənilmir. Amma digər tərəfdən Netanyahu'ya təzyiqlər arta bilər. Xüsusilə də müxalifət və İsrailli məhbusların yaxınlarının məhbus mübadiləsi razılaşması əldə etmək üçün nazirə təzyiqlər göstərməsi qaçılmazdır. Təl-Əvivin hazırki siyasi tutumunun dəyişəcəyinə gəlincə, bu kontekstdə Netanyahu'nu açıq şəkildə tənqid edən Qants və Qallantın administrasiyada çox təsiri olmadığı şərh edilir. Məsələn, İsrailin keçmiş milli təhlükəsizlik müşavirlərindən Giora Eylan indiyədək olduğu kimi bundan sonra da müharibə kabinetindəki gələcək addımları baş nazirin təyin edəcəyini dilə gətirir. Belə həssas vəziyyətdə idarənin parçalanmasından düzgün olmadığını müdafiə edənlər də az deyil. Benny Gantz'ın hərəkəti erkən seçkiləri məcburləmək məqsədi daşıyır. Lakin bu ABŞ-nin Qəzzada müharibəyə son qoymaq üçün diplomatik səylərini çətinləşdirə bilər. Qantın Netanyahu'nu istefaya çağırması, Osvensimdəki qaz kameralarında dayanıb kimin haqlı olduğunu mübahisə edən insanları xatırladır. Məncə İsrail heç vaxt belə həssas və təhlükəli vəziyyətdə olmayıb. Bu cür həssas dönəmdə siyasi elitadakı bölünmələr səhv addımdır. Yerli kütləvi informasiya vasitələrində tirajlanan xəbərlər isə erkən seçkiyə gediləcəyi təqdirdə nələrin yaşana
yaşana biləcəyinə dair proqnozları özündə ihtiva edir. Sorğular seçkinin dərhal keçiriləcəyi təqdirdə Qantsın qalib olacağını deməyə əsas verir. Lakin mövcud vəziyyət Netanyahunun 2026-cı ilin oktyabrında keçiriləcək səsvermələrə qədər öz postunda qala biləcəyini göstərir. Təbii ki, İsrailin əsas dəstəkçisi olan Ağ Ev daxildə gedən prosesə sakit qala bilməzdi. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenin İsrailə 8-ci səfərində Netanyahu ilə tərs mütənasib düşən Benny Gantz və Müdafiə Naziri Yoav Gallant ilə özəl olaraq görüşəcəyi proqnozlaşdırılır. Vaşinqtonun Blinken səfərində əsas məqsədi əslində 3 mərhələli həll yolunda Netanyahuya təzyiq məqsədi daşıyırdı. Lakin indi o, daxili fikir ayrılığından da ölkəsinin məqsədi üçün istifadə edə bilər. Çünki daxili təzyiqlər fonunda Netanyahunu razılığa gətirmək daha real görünür. Birləşmiş Ştatlardan olan diplomatın bu istiqamətdə paralel olaraq Misir, İordaniya və Qətərə də səfərlər planlaşdırdığı deyilir. Təbii ki, Blinkenin danışıqlarının əsas gündəmində əsirlərin azad edilməsini təmin edəcək atəşkəs razılaşması planı da yer alacaq. Danışıqlar zamanı İsrail və Livan arasındakı münaqişələr müzakirə olunacaq, eləcə də münaqişələrin geniş areala yayılmamasının qarşısının alınması üçün addımlar atılacaq.